ən başdan başlayaq. Necə oldu hadisələr? Avqustun 8-i gəlin köçürmüşəm. On altısı günü bağ evinə gedib Mərdəkana. Köçün yığmışı gedib bağ evinə. 18-ci günü zəng gəlib ki, evdə yoxdur, evdən çıxıb. Məktub yazıb, evdən çıxıb. Nə yazmışdı məktubda? Məktubda yazıb ki, xalam oğulsan, sənə böyük hörmətim var. Hə, xaricə çıxıb gedəcəyi istədiyim oğlana qaçıram. Belə. O da yazıran, qonşudakı oğlan olub da, ən sahibatında oğlandı. Nişanlanmamışdan da qabaq, iki qızın atasıdır. Nişanlanmamışdan da qabaq əlaqələri olub, amma valideyn kimi evdə hiss eləməmişik, bilməmişik, qorxuzub qızı, bizə heç nə deməyib. Nə kimi əlaqəsi olub? Telefon əlaqələri olub. Ancaq telefonla olub sözləri. Gələ, qapma döyə evdə, çünki yoldaşım Süməyindən çıxıb evə gəlib, mən günortadan sonra evdə olmuşamsa, telefon əlaqələri. Ola bilsin, pəncərədən ya çəpərdən zaddan nəsə sözləri olub, danışıqlar eləyiblər, amma ki, görüşmək kimi bilmirəm orasını. Çünki onu elə qorxuzub ki, o qorxaqdır da, yəni qızım danışmıyor mənsin içində. Qızınız əri evindən həmin bu qonşu oğlanla qaçmaq adınla ailə qalib? Onun adı ilə hə. O bunu deyib ki, mən səni saxlayacam, aparacam, ailə quracaq, xaricə gedəcək. Qızınızın xəbər olub ki, bu oğlan evlidir? Yəni, xəbər olmamış olmaz, qonşu da yaşayır. Və bunu bilə-bilə? Bilə-bilə. Aha. Ağlı olmayıb də üstündə, yəni ki, aydındır. Qızınız qaçıb gəlib, xəbəriniz olubmu bu müddət ərzində qız harada olub bəs? Yox, o bilməmişik, hara parmağın. Aha. Hara parmağın bilməmişik, 4 gündən sonra bilmişik. Amma qaçdığı gündən 2 gün sonra oğlan anası da bilib, ailəsi hamısı biliblər ki, oğlan bu qızı aparıb. O bilə-bilə də mən xəbər eləmirlər. Əslində, tədə işgəncə veriblər, qollarıza da gömcəyə deyik, getdim bura ekspertə, dedi ki, geçdi, gələk vaxtında gətiririk. Dedim, qollarında olur da, dərinin üstündə gedir, ətdə bilir. Sıyrı zad yox idi, ancaq gömcəyidir, göllərin yeri saralmışdı qollarında. Bədəni ağdı deyimdən bilinirdi. Aparıb eləncək, barmağının üzüyünü götürüb qızın. Nişan üzüqü olub da barmağında. Qulağındakı sırğana səpi, amma üstündə idi qızın, məndə deyindi, deyildi. Belə çıxadıb yoldan aparıb, hara aparmağında bilmirdi, harada kirayə saxlamağını, sonra eşdi ki, səliyəndə kirayə tutub saxlayıb. Sonra da anasının əlinə şəhərdə atılıb taksi tərəfə qız. İtələnib atılıb taksi tərəfə. Yola atılıb. Maşallah. Əvvəl telefon nömrəsi verib orada təzə nömrə, kartdan çıxadıb təzə nömrə verib ki, mını sal telefonun üstünə nəfəsin də gəlməsin. Deyinən ki, anın gələ gəlsinlər, səhə aparsınlar. Sonradan qız boynuna aldı ki, oğlanın anası verilmiş o telefonun nömrəsi, təzə nömrəni. Alıblar, veriblər yəqin ki, öz nömrələri ilə olmasın da, yəni. Sonra biz zəng gəldi gecə saat 12 idi və biz tapdıq, çıxdıq, getdik şəhərə, Bakıya. Getdik qızı. Ay, necəsi? Avqustun 22-si, 23-sünə keçən gecə. Kim zəng elədi sizə? Qız öz səsi ilə zəng elədi bizə ki. Həmən buradayım. Ağlaya-ağlaya ki, gəlin mənə götürüm, amma burada taksi şoförü var. O mənə aparır polis şöbəsinə, 8-ci polis şöbəsinə. Deməli, bir heybətdən bir az oyanaqda. Gecə saat, bilmirəm, tanımadığımız yerdir, nə bilim ki, taksi şoförü naşı adamdır. Güc balanla tapdıq, saat 4-ün yarısı yadı tapdıq. Getdi padandarda qaynım gilə, bağ evinə. Orada gördü ki, qız halı yoxdur özündə. Haradasa 5 gün, 6 gün qız heç nə çörək zat yemədi, ağlı üstündə yox idi. Səhəri günü skoru gəldi üstünə, qırc oldu qız. Skoru gəldi, azızadı, əqildi qızın ki, həkim zat çağırdı evə, vəziyyətdən çıxartdılar, 3-4 saatdan sonra vəziyyətdən çıxdı qız. Səhəri günü getdi nevropatologa, həkimə. Ondan sonra da haradasa 2 gündən sonra sıxı gəldi evimizə, bura. Bura gələndən sonra, sentyabrın 10-una qədər olandı bu. Aha. Sentyabrın 10-u günü biz ucə qaldıq evdə özümüz, atası, qardaşı, mən, qız. Ki, mən bu danladım, ki, üstünə çox getdim, danladım ki, niyə belə olmuşsan da, və sən öz ağlın normal idi, çıxmamalı idi evdən. Aha. Dedi ki, belə, hələ gələ boyun almırdı, çünki qorxuzmuşlar ki, heç nə demək valideynlər var. Ana bir yandan, ata bir yandan, özü bir yandan ki, heç nə demək, mən kimi ilə getmək idi mən? Belə qorxuzmuşlar qızı. Sonra mən də... Üstünə getdiniz qızım və hər şey öyrəndiniz. Hər şey öyrəndi, yox, hər şey onu da öyrənmədim. Qız axşam cavabı vaxtı evdən qaçdı axşam cavabı. Siz onu danlayandan sonra? Mən o danlayan sonra işdən, evdən qaçdı qız. Aha. Həmin günü bir az hava qaralırdı ucaq, zəng elədim 102-yə. Polis şöbəsində. Bu ayın neçəsində olub, evdən qaçma. Aynı onun. Sentyabrın onu. Zəng elədim polis şöbəsinə, pasportunu götürdük, 102-yə zəng elədik.
Aha. Hardasa bir 15-20 dəqiqə keçəndən sonra zəng gəldi ki, qızınız tapılıb, gəlin aparın. Hardan tapılmışdı? Hardan tapılmağını da orada bizə demədi. Məhkəmə ərzində bizə dedi qız. Sonra söhbət asıldı. O gör necə qorxusu bacı, yana demə. Orada da onu dedim hardan tapmışsan, dedi özün kürə atdığı yerdə. Kürə atdığı yerdə mücadaldan tutublar. Polislər. Polislər. Orada hansı növbəti polislər bunlara cavab təhvil verib. Amma onlar da yalan imiş. Növbəti polislər qızınızı tapıb kimə təhvil verib? Zahir olub. Aha. Orada Həmzə olub. Aha. Bir də ki, Ceyhun. Kərimov Ceyhun kimdə olub. Və bir sizə səfər. Zəng edib qızınızı tapmışam deyən kim olub? Həmzə olub. Aha. Əzov Həmzə. Həmzə. Həmzənin vəzifəsi nədir? Baş tədqiqatçı Həmzə. Səlyan rayonunda baş tədqiqatçı. Bəli. Səlyan rayon şöbəsində baş tədqiqatçı işləyir. Biz getdik ki, qızımız itib ona müraciət elədik. Bizə göstəriş verdilər ki, onun yanına gedin də. Aha. O da dedi ki, gedin, tapılanda, ta 102-də demişik, xəbər vermişsiniz, tapılanda sizə xəbər eləyərik. Oturdu onun iş yerində, muzeydə otururdu. Sonra nə oldu? Qızınızı tapdınız, gətirdiniz evə. Qızı tapdılar, biz getdik şöbəyə, qızı götürüb gətirəndə, 2 gündən sonra getdik izahar yazmağa ki, 102-ni geriyə, qızı götürə gətirək. Orada izahar yazanda oğlumla mən başqa otaqda yazdıq, qız Həmzənin otağında idi. O nə izahat yazırdı, yazdırmadı bilmirəm. Orada nömrə verib mən qızıma. Birinci ev telefonu, biri ev telefonu. Gətirib evə qoydu. Birində deyib, gizlət heç kəsə vermə. Qız qoyub şalvarın cibinə onu Həmzə verib. Mən də otağından çıxanda gördüm, bu əsir. Dedim, nə üçün qorxursan, nədən əsirsən? Dedi ki, çıxa gedək burada, qaqaşa nəsə eləyəcəklər, oğlum üçün. Dedim, sənə nəsə deyiblər içəridə, demədi heç nə. Qorxusub da demə. Aha. Heç nə demə. Sadəcə olur, Həmzənin nə marağı var ki, sizin qızınızı qorxusun? Yəqin fikirləşib ki, 10 günün ailəsi olub, tayyucu, nəsə psixoloq çəkmək fikri olur. Başqa nə ola bilər ki, burada? Başqa nə ola bilər ki, burada? Sonra nə oldu? Çünki ondan qabaq neçə də hadisələr olmuşdu, o barədə biz eşitmişdik ki, neçə qızları yoldan çıxadan adamdır bu. Həmzə. Bəli. Amma onların valideynləri heç kəs çıxmadı üzə. İndi qorxublarını yiyənsə, mən ən ağrı mənim başıma gəldi. Sonra gəldik evə biz. Axşamı 3-4 gün keçdi üstündən ayın 16-cı günü. Sentyabrın 16-cı günü. Onu bir gedib evdə. 16-cı günü mən həyətdə paltar sarırdım, içəri girdim, gördüm qız yoxdur. Oğluma pul verdim ki, gecin nömrə al, gətir 3 dənə. Üçümüz də nömrəmizi dəyişək, qızın telefonu yoxdur. Nömrəmizi dəyişək, zənglərdən ki, mən bir istəyirəm, nə qədər zəng gələr, adam əsəb stres. Uşağı qulaqdan çıxıb getməyə, 15 dəqiqə keçmədi, heç mən paltarları həyətə sərəndə gəldim, gördüm ki, qız yoxdur evdə. Bura baxdım, qız yoxdur. Gədə, gözlədi, saat 6 oldu, bu işdən gəldi axşam çağı, zəng elədi Həmzəyə. Nömrə qoy, baxa bizə evə. Zəng elədi Həmzəyə, deyir ki, qız evdən gedib, dedi ki, neynəyək bəs, buyun telefonu ilə. Dedi ki, narahat olma, havasını dəyişməyə çıxıb, sabah axşam çağına gələr. Nəsə biz şübhələndik burada. Sizə dəqiq vaxt deyir ki, sabah axşam çağı gələr. Narahat olmayın, havasını dəyişməyə çıxıb, sabah axşam çağına gələr. Bu qulağın dibinə gözləyir ki, səhər gələr, havasını dəyişməyə çıxıb. Aha, siz nə etdiniz bəs? Axşam gözləməliyik, axşam getdik şöbəyə, getdik iki bəb belə də, belə, getdik gördük, orada yoxdur. Çıxdı gəldik evə, səhər saat 10-un yarısıydı, durduk getdik şöbəyə. Şöbəyə getdik bunun yanına. Gördüm, bunun əlində balaca ağ telefon var idi belə. Tez-tez oturduğu yerdə yazışırdı. Mən dedi ki, sən qızın səhər tezlərindən, sən Qulçuda qohumun var, kənddə. Harada? Qulçu kəndi var burada. Səlyanın Qulçu. Səlyanın Qulçu kəndində, sən qohumun var, dedim yox. Dedi, qızın Qulçu kəndindədir. Dedim, ora haradan gedib çıxa bilər mənim qızım. Baş açmadım da, haradan dedim, mən insan oldu indi. Dedim ki, orada mən elə bir qohumum yoxdur. Dedi, hə, sən qızın orada mən zəng edib ki, nəsə də mənə danışıb telefonda. Bu da ancaq əlində bax, telefon belə yazışır tez-tez, o telefon üzə çıxmadı. Balaca dedim, ax telefondur, bax belə. Amma özünün başqa belə telefonda var idi. Amma bu telefondan yazışırdı. Amma birinci dəfədə biz qızda telefonu tutanda əlimizdə apardıq, gördük. Mənim öz telefonum da oldu. Oradakı olan nə səslər var idi, görmüşlər, yazışmalar, oğlumun adı neydi, nömrə, hamısı orada silindi. Düzdür, mənə dedilər, siləydim, həni ilə silə, mən bilmədim. Nə var idi? Onun içində var idi, həmin günü zəng gəlmişdi, ayın 16-cı günü zəng gəlmişdi ki, bir dəqiqə evdən çıxırsan, çıxmasın, qardaşım filan kəsdən qabada gedir, dostunun adını çəkmişdi. Demirəm, nömrə almağa göndərmişdim. Cibinə nə satıb tutduracaq onu. Onu kim, onu bildirsin? O səsi də Həmzə yazıbmış. Həmzə qızınıza yazıb qızıma ki? Qızıma yazıb ki, bir dəqiqənin içində evdən çıxırsan,
Çıxmasın, mesajı sil evdən çıx. Çıxmasın, sən qardaşın şərri edir. Hansı ki, qızınız həmin gün evdən qaçmışdı. Həmin günü qaçdı qızım. Aha. O mesajı qız telefondan sildi. Telefona nə qədər baxdım, oğlum baxdı, mənim başım çıxmadan oğlum başı çıxır. Baxdı, tapmadı o mesajı, qız silmişdi mesajı. Çıxdı, getdi şöbəyə, həmin günü gəldi. Ki, qız belə-belə, də səhəri günündə bu hadisə baş verdi, çağlanma hadisəsi. Bu çağlanma hadisəsi ayın neçəsində olub və onun detallarını xahiş edin. Ayın 17-si olub. Sentyabrın 17-sində səhər saat 10 idi biz getdik. Yoldaşım, mən, oğlum getdi şöbəyə, polis şöbəsinə. Getdi Həmzənin otağına. Dedi səhər, bəyağları sənin qızın mən mesaj yazıb. Bilmirəm də, indi bu orada olan haqqısa, nə tər olub gedib kəndə çıxıb bu qız. Yanında kimlər olub? Niyə onun yanına qarolçu qoyub? Çünki qız, Həmzənlə danışdı, dedi qızı gətirirəm Səliyana. Dedim, gedim mən vağzala, qız hardan gəlirsə, o avtobusda mən qızımı götürüm, aparım evimə. Dedi, yox, gedmə, niyə gedirsən? Həmzə qoymadı məni, oturdu orada gözlədik. Gözlədik orada, dedi ki, qıza hara gələ bilərsən? Mahirənin abdekin yanına gələ bilərsən? Böyük abdek var şəhərin içində, ora. Şöbədən biraz çox kənardır. Ora gələ bilərsən, qız var, deyir ki, hə, gələ bilərəm. Deyir ki, gəl Mahirənin abdekinə, mən də gəlib sən orada götürürəm. Hələ demirə, sənə valideynlərə təhvil verəcəm. Gəlin, mən də sən orada götürəcəm. Qız da telefonda indi bununla nə yazışırlar, yazışıla bilmirəm. Dedim ki, biz taksi tutaq gedək, sən də onda öz maşınına get, qızı təhvil ver bizə, biz çıxaq gedək evimizə. Həmin günə şəhərə gedirdim ki, axşama. Gedim qızsın, həkim tapın, biraz əsəblərinə mühafizə elətdirin, də bu qızım. Bu da elə sözünün başı əvvəli odur ki, qızın başı qaçıb, qızın başına hava gəlib. Qızın başı qaçıb, başına hava gəlib. Sən ona nəsə yazışırsan telefondakı o sözləri mənə deyirsən. İndi qız oradan sənə nə deyir demir, mənə qaranlıqdır. Gəlib çıxaqlanma anına. Biz mindik o maşınına. Polisin şöbəsi ilə məhkəmənin qabağında, polis şöbəsindən məhkəmənin qabağına can gəldi. 50 metrə olu olmaya, dedi, düşün maşından. Bunlar düşdülər, mən düşmək istəmədim. Dedi, yox, sən də düş. Dedim, yox, düşmək istəmirəm. Bu, lan, qızım mənə görsün ki, maşındayam. Dedi, yol düşəcəksən. Məcburi mənə də saldı maşından yerə. Mən yaşlı adamam, yoldaşım yaşlıdır. Oğlum arıq belə yelləmə getdi ki, maşının dali çatmaq olmuraq maşına. Qara hündür maşındır, sürətlə gedən maşındır. Hə, Lexus. Bu, gedər orada Mahriyan aptekində ha tərəfdəsə qızı götürər, deməli, bizə təhvil verməkdən, maşını fırradar nə biləm hara, orada nəsə sözləri olar qızla. Qızın deməyi ilə orada qızı təhqir eləyib, qardaşını da təhqir eləyib. Qız deyir ki, məni təhqir elədi, qardaşımı da həmin ona qarşı çağırdım. Qız o sözləri məhkəmədə dedi, ya əvvəlcə... Mənə deyirdi, sonra axırıncı məhkəmədə, ikinci məhkəmədə dedi qız o söz orada. Dedi, məni təhqir elədiyinə, qardaşımı təhqir elədiyinə vırdım, özümü qorumaq üçün. Bəs onda bıçaq haradaydı? Amma mən daldan oğlum gəldi, mənim qolumdan tutdu ki, amma qız Həmzəni vırıb, vəziyyət edən deyə adamın ağlı başına qorunur. Yaxınlaşında qıza gördüm, əsir qısılıb buna, qolumun altına. Dedi ki, bıçağı mənə verdi ki, Həmzə bıçağı verdi mənə. Dedi, qardaşın gəlir, vır qardaşı, özü qorur. Va, belə bir söz işlətdi qız orada. Orada oğlum maşından salıb yerə qızı döyüb. İndi bilmirəm, öz bilərsiniz. Salıb yerə, bıçağı vurandan sonra mənim oğlum qızı salıb yerə orada döyüb, qonşular da yığılmışmış. Bıçağı alıb da, qızın əlindən ki, tacı onu niyə vurdun? Bıçağı düşüb yerə, götürüb oğlum qoymuşdu əlvarının burasına və şöbəyə gəlməsin, orada qızı döymüşdü. Orada da qonşular hamısı görmüşdü ki, onlar elə bil ki, Həmzə döyüb qızı. Çox adam dedi ki, Həmzə döyüb qızı. Həmzəyə nə axtar çatır da, o döyməyə yanı. Amma oğlum deyir ki, yox, mən döymüşəm onu. Sonra oradan da gətirdi şöbəyə. Şöbədə aldılar əlimizdən, bax, başımıza gələn bu. Həmzənin qızınıza bıçaq verməkdə, qardaşını bıçaqlatmaqda məqsədi nə ola bilərdi? Bilmirəm, yəni ki, demirəm, bəs orada deyiblər ki, sən bizi valideynlərə desin, şöbədə gedib desin ki, biz səni harada aparmışıq, saxlamışıq, gətirmişik. Yaxın, bizim pagonumuz var, bizi işdən çıxardarlar. Qıza belə şantaj edib qoruzurlar. Qızın özünün deməyinə görə. Axırıncı məhkəməyə cəncə qız bu sözləri demək istəyir. Yaxşı, o pagonlar, o polislər qızımıza nə edib ki? Bilmirəm də nə edib, orasını araşdıran olmadı. Qızımız demədi, ay ana, mənim başıma belə-belə işlər gətirdi. Yox, mən də vəkili ona görə tutmuşdum, vəkil o araşdırmalı idi. Qadın vəkil ona görə tutdum ki, mənim qızımla... Vəkiliniz kimdir, adı soyadı? Ulduzə xanımdır, Şirvan şəhərindən. Soyadı nə? Soyadını bilmirəm, valla. Dəqiq bilmirəm. Vəkiliniz bəs getdi qızınızla görür. Qızınızın adı necə idi? Qızımın Abiyeva Aytəkin. Aytəkin xanımla görüşdü, danışdı. Nə dedi vəkil gəlib sizə? Gəldi mənə, heç nə demədi. Dedi ki, tərbiyəli, ağıllı qızdır. Adam inanmır ki, onun əlində bu iş olub. Zərif, nazik bir qızdır və arıq.
Müsasın sığalladım, üzündən öpdüm. Dedim ki, hər şey yaxşı olacaq. Bununla da söhbət bitdi. Kürdəxanaya getmişdi. Buradan gəldi, kağız aldı, getdi kürdəxanaya. Vəssalam, qız da mənə dedi ki, mama, o mənə heç cürə maraqlanmadı. Hələ mənə bir işəmə belə dedi, darıxma, hər şey yaxşı olacaq. Vəssalam. Oradan gələndən sonra mən ona zəng elədim ki, getdim qızın yanına, nə söhbət elədim. Dedi, heç nə, yaxşı, tərbiyəli qızdır, ağıllı qızdır. Qorxma, hər şey yaxşı olacaq. Belə oldu söhbətimiz, pardı. Ayın neçəsindən qızınızı tutublar? Yəni 16-sı bıçaqlanma hadisə oldu. 17-sindən qızınızı. Bəli, 17-si günü bıçaqlanma olub, həmin gündən də qızınız. 16-sı gedib 17-si bıçaqlanma. 17-si bıçaqlanma oldu. Sonra o vaxtından da Kürdəxanaya 2-3 gün, mən 4 gün burada qaldı. Sanksiya oldu, nə oldusa, sonra qaldırdılar Kürdəxanaya. Məhkəmələr nə vaxt oldu? Ayın 13-ündə yoldaşlıq məhkəməsi olub, özləri tanışdığı məhkəməsi olub. Yanvarın 13-ündə. Bəli, yanvarın 13-ündə hazır olub da elə bil ad familiya soruşub, bizi soruşublar. 16-sında məhkəmə oldu. Bir də 20-sində oldu məhkəmə. 20-sində hökm oxundu. 20-sində hökm oxundu. Prokuror nə qədər istəmiş məhkəmədə? Prokuror məhkəmədə dedi ki, 11 il say. Məhkəməsə 7 il. Bəli, məhkəmə girdilər, içəri biz oturmuşduq. Dedi ki, 7 il. Bu hökm oxunandan sonra qızın nəsə etirazını bildirdi mi hökmə? Etirazın nəsə sizə çatdırası bir sözləri oldu mu? Hə, bir də o özünü qorumaq üçün dedi ki, bir də maddəmi salın heç olmasa aşağı. Xahiş edirəm, çox iş verilməsi, maddəmi salın aşağı. Sizə nəsə demədiniz məhkəmə? Biz heç nə. Özəl olaraq. Heç nə, heç nə. Biz heç qurumdan görüş ala bilmədik orada bizlə. Ümumiyyətlə, necə bilirsiniz, qızınızın Həmzə ilə hər hansı bir şəxsi münasibəti olub mu? Orasını bilmirəm, mədəlik. Sosial şəbəkələrdə, məsələn, ictimailəşir, bəziləri qeyd edirlər ki, yəni bunu Həmzənin adından da deyirlər ki, Həmzə deyib ki, qızın 17 yaşından görə münasibəti olub, onunla bağlı nəsə? Gəl də qızın məni üstünə deməyib. Çünki həmişə mən onun üstünə gedmişəm, sıxmışam evdə onu. Nəsə televizorda bir şeyə baxıb sıxmışam, qorumuşam, hara gedmişəm, mənlə gedib. Mənlə oldu da evladım ancaq. Ümumiyyətlə, Həmzənin məlumatı var idi mi ki, sizin qonşuluqdakı adamla da qızınızın münasibəti? Mən şübhəm bu oğlandan oldu ki, mənim qızımla polisin əlaqədə olmağı ancaq bu oğlandan keçib. Çünki yəni, bu oğlan onlarla dost olur. Yəni siz faktlar deyirsiniz, telefon verməyi, onunla danışmağı. Həmin adamın məhkəmə istintaqı dövründə, istintaqa cəlb olunmur, xeyr, ondan ifadə olunmur. Olunmadı, qoymadılar, dedilər ki, Məhkəmə ümumiyyətlə açıq keçirildi ya qapalı? Qapalı özünüz ancaq ailə. Açıq məhkəmə yəni, heç kim. Vəkil, qızım, iştirakçı kimi biz, şahid kimi biz olmuşuq orada, vəssalam. Yəni digər adamları, yəni o ifadə kimi, polislər kimi? Yox, heç kim, heç Həmzə atası ilə getmişdi ora, Həmzə özü girdi içəri, bəlkə saat yarım o deyindir. Həmzə təkdə zərər çəkmiş kimi, Zərər çəkmiş kimi tək özü getdi. Yəni məhkəmədə deyirsiniz, heç bir polis dindirilmədi əlaqə. Dindirilmədi. Yəni bu işdə əlaqəsi olan əl sahib də dindirilmədi. Mənə elə gəlir ki, nə olub mənə olub, mənə elə gəlir ki, orada birinci dəfə gedəndə Həmzənin atası getmişdi polislə. Həmzəni xəstəxanaya aparan oğlan getmişdi, o da danışdıracaqdılar. Xəyal adında oğlan getmişdi, o da danışdıracaqdılar. 22-sində olan məhkəmə, 15 dəqiqəlik məhkəmədə iş kəsildi. Nə şofer aparmışdı Həmzəni, o gəlmişdi. Nə xəyal gəlmişdi, nə də Həmzənin atası gəlmişdi. Xəyal kim idi? O da o işin içində əli var. Hansı ki, xəyalını evin aparırlar. Yəni, belə başa düşürək ki, ittiham haqqında olan şahid kimi dindirilməliydi. Dindirilmədi, dindirilmədi onlar. Orada hadisə məhkəmə uzanmalı idi. Lap belə 8 dəfə məhkəmə ola bilərdi, 10 dəfə məhkəmə ola bilərdi. Axı, bu qızın yaşı azdır, buna təzik olunub, heç nəyə danışmayıbsa, hər məhkəmədə nə isə danışsa, siz orada material toplamalı idilər. Düz deyib, bəlkə mən də savadım var, az olsa da savadlı adamın qızıyam. Amma ki, mən, nə bilmi, özü... Yəni, siz belə bilirsiniz, məhkəmə tez bazar yekunlaşmaqdan nəsə maraqları var idi? Bəli, onların marağı, ona görə Həmzə tərəfdən təzik oldu o məhkəməyə. Üzr istəyirəm. Bax, siz əvvəlcədə də dediniz, çıxışının əvvəlində ki, Həmzə ilə bağlı səlyanda bir çox hallar var, amma valideynlər susub. Sustular. Əl sahibdən də istifadə edirik belə ərədə əsas... Əlbəttə ki, mən orasına gəlmək istəyirəm ki, yəni 17 yaşından mən qızımın Həmzə ilə əlaqədə olmağını bilmirəm. Amma ola bilər ki, qonşu onu yoldan çıxıb, onun vasitəsi ilə Həmzəyə yol tapa bilər. Çünki qız vaxtıda uşaqdır. Demək, məhkəmədə əl sahib dindirilsəydi? Dindirilsəydi bəlkə də. Əvvəldən mən dedim ki, Ulduziyə, orada Ceyhun müəllimə, Quliyeva, müstəntiqə. Mən əvvəldən dedim ki, niyə bu işi əvvəldən araşdırmırsınız ki, mən qızım nətər oldu, gəldi Həmzəyə bıçaq vurdu.
Əvvəldən siz onu araşdırsaydınız ki, mənim qızımın ailəsində dağdan var. O da kimlərəsə bəlkə mənim qızımı ağzıma da gəlib satıb. Türkün məsəli. Bəlkə satıb mənim qızımı. Çünki kasıbsan sokarda işləyən hamının elə mən də hər şeyim. Konteynerim yox, EPC-im yox, kombim yox, maşınım yox, kasıb adamam. Məndə də olsun da o şeylər. Səndə nə tər oldu o şeylər oldu. Tək bir də sən ailəni saxlayan. İndi hal-hazırda harada saxlanılır? Hal-hazırda Astaradadır. Yəni məhkəmədən sonra etap olunur. 22-si günü məhkəmə olub. 22-si günü axşam saat 7-də mənim 7-nin yarısında qaldıracaqlar etap onu Kürdəxanaya. Aparmayıblar oradadır. Xanım, siz... Mənlə danışan da deyir ki, qatarda yer olmadı, mən getmədim, mənə aparmadılar. Bir məsələdə, yəni... Özür də mən zəng edib o günləri ki, acından öləm, o yemək yox, pulum yox. Mən də onun yanında valideyn kimi bilmirəm, onun vəziyyəti nə yerdədir orada. Hadisələrdən sonra Həmzə ilə hər hansı bir kontaktınız, əlaqəniz olub mu? Hadisədən sonra bir dəfə telefonda zəng elədim, çağırılandan bəlkə bir 20 gün sonra zəng elədim. Dedim ki, anasıyam qızın, səhvır bıçağı, indi səhv olub da belə filan, sənə görüşmək istəyirəm. Dedi, səhv zəng edərəm, eləmədi. Sonra eşitdim ki, işə çıxır, getdim iş yerinə. Getdim iş yerinə, tapdım otağında söhbətlədim, yarasını açdı mənə göstərdi. Dedim, indi gəl də şükür elə Allaha ki, sən yaşayırsan, işə çıxırsan. Bəs o 20 yaşında qızın axırı nə olacaq? Sən kömək eləməlisən mənə, dedi, eləyə bilmərəm. Kömək eləyə bilmərəm. Gəl də sonra bir dəfə görüşdüm ona, dedi ki, mən şikayətçi deyirəm. Şikayətçi deyiləm. Şikayətçi deyirəm. Belə. Daha sonra, yəni məhkəmədən sonra sizinlə görüşməyə kimsə cəhd edir. Məhkəmənin həyətində, Astarada məhkəmənin həyətində mənim oğlumun çiyinə əlin qoydu. Dedi, sən cavansan, mənə başa düşərsən. Lənkəranın özünə 22-ci günü, axırıncı məhkəmədə. Atuna anamın yaşlı adamdır. Onlar öz bildiklərini deyirlər. Mən dedim ki, sənə nə çəkməyəcəm də. Bəs mən sənə sənin ucbatından mənim uşağım türmədədir. Sənin ucbatından yatır burada mənim uşağım. Oğluma deyir ki, sən cavansan, mənə başa düşərsən. Bunlar deyir ki, oraya yazacam, bura yazacam da güya. Sən bunları başa salarsan. Hara yazsın da bu iş ona verilib. Ən yüngül iş verilib ona. Bu məsələ indi ictimailəşib. Yəni, Səlyan sakini, zamin salayıb bundan bağlı, Həmzə ilə telefon danışıb, o yayılıb. Sonra onu həbs eləyiblər 30 sutqa, işgəncə verildiyi bildirilir. Bunlarla bağlı məlumatınız varmı? Məlumatım telefonlardan oxudum məndə. Əslə, mən dedim ki, oradan çıxandan sonra ona görüşmək lazımdır bizim ailədə. Çünki bizim ailənin üstündə o işgəncələr alıb. Mənim qızıma görə o işgəncələr alıb orada. Məsələlər ictimailəşəndən sonra polis, istər polisdən, prokurordan kimsə maraqlanıbmı? Yəni sən... Heç kim maraqlanmıyor. Bugün maraqlanıblar. Bugün məzəng gəldi ki, prokurorla icra hakimiyyəti sizi çağırır. Yoldaşımla məni. Dedim ki, gedməli görəm. Getməyəcəm. Ona görə getməyəcəm ki, məni orada Ceyhun Quliyev müstəntiq qoymadı prokurorla görüşməyə. Dedim, neynirsən, prokurorun yanına girib nə danışacaqsan, sənin qızını hadisət öyrədir. Dedim, bəs Həmzə bıçaqlanan günü prokuror, icra hakimiyyəti, Həmzənin başının üstündə durub başına sığal çəkdilər. Zərər çəkən, mən də zərər çəkmişdim. Kasıb təbəqə idim, ona görə mənə tərəf gəlmədilər. Bugünkü günəcəm, 5 ayın içində bir dəfə mənə maralanmayıblar. Bu adam ki, yoldaşımı işləmə baxdılar ki, qızımın əlində hadisə olub. Mühafizədə işləyirdi. 30 ilə yaxındır orada işləyirdi şöbədə, dövlətin mühafizəsində. İşdən çıxartdılar, ərzə yazırdılar ki, bir iki günlük ərzə yaz ki, könüllü. Səhişə qaytarmadılar, qaytarmadılar. Ailəmin fərək gətirənimdir. Bu buydu ailə, oğluma, qızıma, yoldaşıma mənə 240 manat xadimə işləyirəm, maşallah. Yaxşı, bu buydu Azərbaycan, bu işi bilirsə, niyə görə icra hakimiyyəti indi xəbər tutub? Hamının əlində telefonu var, hamının evində kompüteri var, hamı bu işin içindədir, baxılır. Mən səni durub söysəm, sən bəlkə də cavab verərsən, ya mən səni ağarmışam, mənə söyürsən. Bu boyda hadisə oldu, sən icra hakimiyyəti niyə bilmədin, deyəcəm? İndi mənə niyə xəbər göndərirsən? Gedməyəcəm də görüşə. Mən görüşə çağırıb, xəbər göndərib polis oğlandan ki, gəlsinlər görüşə qona, gedməyəcəm. O görə gedməyəcəm ki, əylən mənəm, vırılan mənəm, 7 il iş bağlanıb. Məhkəmə olub, iş bağlanıb, 7 il iş veriblər mənim qızıma. 5 ayın içində, 5 ayın içindədir bu hadisə olub. Mənə niyə yaxın gəlmirdiniz ki, indi yaxın gəlirsiniz? İndi bir də narahatçılıq. Yəni, əvvəlcədən deyirsiniz ki, oğlunuza hədə qorxu gəlibsi, bunu eləməyin. Yəni, bundan sonra da nəsə ona təhlükə ola bilərmi? Olar, ola bilər, qorxuram. Qorxuram, çünki oğlumu özüm çıxartdım burdan. Çıxı ki, yaşama yanımızda. Cavan uşaqdır, onun nə cavanı belə? Yoxdur. Çünki ağıllı uşaqdır, safdır, təmizdir.
Siqaret çəkir, amma içki dinləyin deyəcə, nəyəcə başqa şeylər. Həmzənin sizin ailəvizə qarşı nə kim qərəzi ola bilər ki? O, özü də mənə sual verir ki, mən sizin ailəyə qarşı qərəzim yoxdur. O, mən ailəmə qarşı qərəzi yox idisə, dəqiq işində işləyirdisə, mən qızım evdən qaçan günü polis yoldaşlarının əyağa vermədi. Dedi ki, sənin qızın deyir ki, deməqinə bizim pagonumuz var, bizi işdən çıxardalar, bəs mən qızın atasını işdən çıxarda bilirlər. Polis cinayət eləyəndə işdən çıxara bilmirlər. Necə bilirsiniz, o polislər və yaxud da ki, Həmzə qızınıza qarşı hər hansı bir hərəkət etmiş ola bilər? O, qorxusundan qızın tədiyində. Bir deyək, sualı deyək, bu gecə harada saxlanıb, kimin yanında saxlanıb, kim qovar təzikini saxlanıb bu yanında. O məmərlidir. Niyə aparırlar? Hakim orada məhkəmədə açıqlanmadı. Niyə aparırlar? Qız niyə danışmır bəs? O, çəkinir, mənə baxırdım, şəhəni o yüzdə, bədən əşəkəmişik. Xəstə bu uşaq, bu malicə olunmalı idi bu. Psixiyyələr, neyinəcə bu, saldırar ora, baxırlar, həkimlər baxırlar, qıran şeydir. O, malicə lazımdır o. İçəridə yox, qırağda həkimlər olur. Allah da elə şey bilə, mən o qızın toyuna gələdim, ont eləmişdim. Baxın, mən neyəcə demə, baxın, görür, kənardan baxırlar. Haftaldan gedə borcum var, siz bankdan borcum var. Pıl götürmüşdüm ki, bankdan ki, evlərim, ont düz danış, deyib, eşidirəsiniz, bilmirəm, calda. Ağlama dedim, düz danış. Oğlum şey dedim. Ona elə təzik eləyiblər ki, o sizin kitabı çapa bilmirəm. Bilmir ki, nəyi danışsa yaxşı. O kim qalıb? Yəni, kim qalıb? Apeliyasiya məhkəməsi olsa, bu yanda kim qalıb? Bu işin üstünə düşən olsa, yəni, fikirləşirmiş, yəni... O bilmir ki, yəni. Apeliyasiya məhkəməsi istintaqla geçsə, həqiqi istintaqla geçsə, bu məsələ ictimailəşəndən sonra əsl həqiqət ortaya çıxa bilərmi? Nüf çıxmaz. Əsl həqiqət onda ortaya çıxacaq ki, mənim qızımı evdən çıxardıb aparıblar, hara aparıblar, hansı dükkana aparıblar onu həmin günü, maşın dayanıb asfaltın o yüzündə, kimin maşını olub şəhərdə, hər tim başı kameradır, səhləndə kamera yoxdur, dükkanların içindədir kamera. Bilsən, müsəlman biraz gələk nəfsinə qalib gələ, yola qoy da kameraları, dükkanın içində qoyursan malın uğurlanmasın, bəs yolda qırada kim kim çəkəcək, evlə hadisələr onları kim çəkir, heç kim, hansınsa canı yanacaq bir də telefona çəkəcək, düz deyil. Mən bir şey yenidən qaydım. Qızınızı hansı kənddən tapmışdılar? Quyucu kəndindən. Siz özünüz o kəndə getdiniz? Tanımıram heç o kəndindən. Yox. Mən dedim ki, Quyucudan gələn marşrut var, vağzalda dayanır. Mən Həmzəyə dedim ki, anası kimi heç kəs getməsin, oğlum, yoldaşım getməsin. Mən gedim dayanım vağzalda, Quyucu avtobusundan düşəcəksə qızım, gedim mən onu götürüm orada. Anası yanda məni görüb yaxın gələr. Dedi, getmə. Ola bilərmi Həmzə o vaxtı qızı Salyan şəhərinin özündə saxlayırmış hansı evdə? Bəlkə də ya Həmzə saxlayıb, ya da onun yanında pagon yoldaşları olub iki nəfər. Əlləri olub da, bunların əli olub, mən qızımın evdən getməyinə əlləri olub. Vilayət Eyvazovun qohumudursa, qoy işləsin işində, ev yoxdur. Mən də başım üstünə Allahım var, mən kasıbam, qadını bu qədər, qızı qadını bu qədər əzmək olmaz. Günahsız hiss edir, öz də at oynadır da bu insan. Yəni, bir deyil, beş deyil də bu qədər. Bəli, məndən qabağın nesil adamların başına oyun gətirib, hanım o insanlar qalmır heç biri.